Azərbaycanın tanınmış mədəniyyət və incəsənət nümayəndələri Gəncə şəhərində erməni terroru nəticəsində dağılmış ərazidə olublar. Bakı Musiqi Akademiyasının rektoru xalq artisti Fərhad Bədəlbəyli və Azərbaycan Milli Konservatoriyasının rektoru xalq artisti Siyavuş Kərimi Real TV-nin suallarını cavablandırıblar. Bu faşizmi qiymətləndirmək üçün Haqa məhkəmə lazımdır. Onlar hamısı, Paşinyan da, Torayan da, Koçeren da, Sarkisyan da, onlar hərbi qatildilər. Onların içində mütləq bir məhkəmə olmalıdır. Mən buna inanıram. Necə Miloşeviç, Yugoslaviyanın rəhbəri vaxtı ilə onu Haqa'ya aparıblar və onun üzərində məhkəmə apardılar. Onlar da belə cavab verməlidirlər. Çünki bu məkəndə nə hərbi bazı var, nə silah var, nə heç bir şey var. Adi sakinlər burada yaşayırlar. Mən bunları şəhid kimi qəbul edirəm. Çünki onlar vuruşmasa dələr, onlar şəhid kimi getdilər. Bu bizim böyük faciəmizdir və biz bunu həmişə deməliyik. Əlbəttə bundan sonra bu barədə əsərlər də yazılacaq, böyük əsərlər də yazılacaq, çalınacaq da bu barədə bunu unutmaq olmaz və bunu hər zaman demək lazımdır. Çünki bilirsiniz, bu vandalizm görün yatdığı uşaq qatilləridir bunun insanlar. Uşağı necə öldürmək olar? Siz təsəvvürünüzə gətirə bilərsiniz. Görün, nə qədər sən insana bənzər bəlkə də bir heyvan alasan ki, belə bir faciəni törədəsən. Mən yenə də deyirəm, bax, bayaqları soruşdular məndən, mən ifadəni dedim. Biz bunu nələri televiziyada gördük, amma burada görmək tam fərqli şeydir. Qeyd edək ki, Ermənistan ərazisindən Gəncənin raket atəşinə tutulması nəticəsində 13 nəfər ölüb, 55 nəfər isə yaralanıb.